Salam, gamerlar, mən Azah Ranger. Bu videonu çekmək üçün çox əziyyət çəkdim. Neçə saat bu videonu çəkdim, amma sənsə bir saniyə içində aşağı düşüb like və yaxşı kommentariya yazıb məni sevindirə bilərsən. Təşəkkürlər. İnstagram səhifəmdə aşağı linkdən girib abunə olmağı unutma, çünki orada video çıxmamışdan əvvəl deyirəm və hər gün maraqlı postlar atıram. Xoş izləmələr. Çəpiş, bayılma, bayılma, həyatda qal, sən mənə lazımsan. Sən xəstəxanaya aparım, davay, həyatda qal. Qızıllar mənə lazımdır, qızılların yerini öyrənməliyəm. Çəpiş, məni tərk eləmə, məni bıraxıb getmə. Belə anlarda dostların olması görsən necə yaxşı şeydir. Sənin dostun zadın var? Yaxdı, hə? Təpiş, sənə mən düzün deyəcəm. Mənim yerimdə sən də olsan eyni şeyi eləyərdin. Görün, baxma. Allahım bağışda, pəşmanam. Baxın. Təpiş, mənim sana saatim gəlsəli, bax, bax, mən belə eləyərdim. Mən qızılın yerini deyərdim. Təpiş, sus. Təpiş, mənim 250 min dollarım olsa, bu həqiqətən deyirəm, sən ömrüm boyu yadıma salacam. Dədi. Yaxınlaş. Dədi günən, dədi. Donuz, dədi günən yerini deyirəm. Yax. Xoş eləm, ölməsin də, mənim gələcəyim onun əlindədir. Qoxmayın, qoxmayın, bir sən şeyin, çünki sizin dostunuz yaxşasın. Əsas dua eləyin, dua hər şeyi qoruyur. Ama buna nəsə olsa qızıllar batdı. Kəf yaşayan görəm. Bayram qutardı, davay. Getdi, yola getməliyik. Həyat nə qəribə şeydir. Dünən mənə donuz gülləsi ilə öldürməyə çalışan insan bugün mənə kovboyum, qardaşım, ürəyim deyir. Az danış, səninlə gəl belə bir oyun oynayıq. Sən mən qəbirsanlığın adını deyirəm sənə, sən də mənə qəbrin adını deyirsən. Nə tərdir? Sən dediğin oyundan əvvəl başqa bir oyun oynayacaq. İndi əynimizə üstümüzə pul para yoxdur. Gedib yaxşıca pul qazanacaq. Necə? Divarda yazılmışdı ki, səni gətirənə 100 manat pul verirlər. İndi mən də səni götürüb şəhərin nazirinə aparacam və nə qədər pul qazanacam. Güçsün, xəstəsin, mən zorla qaçmışam, mən onların əlindən, nə dağışsan? Qoxma, səni orada salladanda mən başından vuracam, sən də qaçacaqsan. Görürsən, sənin zibil krok kimi təhvil verəcəm, sən orada asıcıqlar. Görürsən, adam adamın əlinə belə düşəni, indi sən zibil krok kimi gedib təhsil verəcəm, sən orada asıcıqlar. Baxı, birdən mən vurub eləyərsən, parçalıyorum mən səni. Səni ekspres VIP biletlə cəhənnəmə göndərim, sən də bax. Bu, ağanın cırılmış tumanı uğurladı. Polis çiməndə ona lüt baxdı deşikdən. Ona görə də sənə asacaq. Günahların Allah bağışlasın. Allah bunun ömrünü kəsib, yaxçı adamlara versin. Amin. Bismillah, əlhəmdəllah. Getdi. Şiyon, 100 manatın 50 manatın ver mənə. Ver. Götür də. İndi sən dediğin oyunu oynayırıq. Sən qəbirsanlığın adını deyirsən, mən isə qəbrin yerini deyirəm. Yaxşı, küçü sözündə durar. Qəbirsanlığın adı göz o, yeyimdir. Qəbrin adı nədir? Bismillah. Qəbri. Qəbrin adı. Dedim. Qəbrin adı nə baxırsan? Necə nə baxırsan? Qəbrin adı nədir? Yox, qəbrin adı nə baxırsandır. Yəni səfa. Hə, davay, indi çıxaq yola şəkiyə. Yolumuz uzundur.
bir spion değilim. Hayır değil. Neresi dide? Ben de değilsin. Gül buradayım. Sofya sakinleş çoklası bir spionza. Otur gelinler. Anne gelinler. Sen otur gelinler. Ama bizim çocukta fırat bana. Hiç spiondu. Çağır oradan. Gel. Ay kaç arada. Hep başım kaçmalı senin. Sakinleş gidelim. Sen bilsen mümkün mü? Bırakın beni. Bırakın beni. Mənlərədə dost edilərim, çox oyun vurublar. Dost demişəm, güvənmişəm, kürəyimdən vurublar. Dost bilirəm, ağlanıram, ağlanıram. Dost bilirəm, ağlanıram, ağlanıram. Dostum, həyat tüfan edir, çox şeyimiz bekaradır. Nə olsun ki, pul para var, son yerimiz məzaradır. Qoşulmuşam mən bunlara, sağım solum avaradır. Qoşulmuşam, körlanıram, körlanıram. Qoşulmuşam, körlanıram, körlanıram. Ölçün oğlum, gəl məndən ofisimə, sənə yemək verək. Qarnı tıxdıraq. Sən mənə deyəsən bilmirsən, nə mümkün? Otur, otur, utanma, keç otur ye. Ayda, yemək. İndi başa sal, dostum. Buralarda nə gəzirsən? Mən səni yaxşı tanıyıram, yaxşı adam. İndi mənə baş sal, görəm buralarda nə gəzirsən. Bura əskərlərdir, burada maladonlardır, yəni, bildin də. Sən burada nə itirirsən, nə işin gəlmirsən? Nəsə gizlənirsən, ha, deyəsən. Ye, nuş var, nuş. Sən. İndi yolunuza deyəmlərsiz, hara gedmişdiniz, haradan gəlirsiniz? Mən çıxdım, görüm Şək tərəfləri görümdə, dedim o dağları, o uca dağları zadı görüm, bir yad eləyim. Sən nə boyda kovboy adamsan, sən də adın sanın, kovboy kişisən. Yəni Şəkidə sən belə adi gəlməzsən buralara. Nə olub, nə temadı? Dorime, interimo ad appare Dorime, ameno, ameno, la ziremo, Dorime. Ma çok tane kadar bana dövdü, indi yazık yetim oldu kaldı. Ahma sen bunu. Ya, Dorime. Bizi dövüp dansızdı. Qəbir sandığın adı gözü, gözü yeyimdə. Bəs qəbrin adı nədir? Onu mən bilmirəm, o bir təpiş bilir. Şəpiş kimdir, tez ol! Şəpiş kimdir? Qırmalırım, vurma. Dəl yanımda olan. Sarı? Sarı. Gətirin onu bura, tez. Sən də dur, rədd ol burdan, tez. Gözün görməsin səni. Bir sarıya zülüm versin, ölərik. Ölsə də qızılların yerini bilməyəcəm. Gedək bundan əzəm baş qalparım, qoxmasın, hürkməsin. Məndən əvvəlki kimi döyə-döyə qızıl olan qəbrin adını öyrənmək istəyirsən? Yox, bilirəm ki, ondan faydası olmayacaq. Sən böyük şındırla yol gedirdin, indisə mənim kimi bey balayla yol gedirsən. Davay dişkə baxma. Sən silahla güllə də verici, yemək də verici, için rahat olsun. Tapdığımız qızılı da ortadan döyəcək. Bu ona atını qaytarın, yola çıxırıq. Alo, alo, bunlar mənsiz qızılı götürmək getdi. Hara gedirək bunlar? Allah, demişəm de mən parçalıyorum, Allah, cırarım, Allah, şaşqalıyorum, Allah, mən atma olur, Bunu da qabağımı iti kimi də yemək qoyublar, nətərə qaçma, bayın çöndü, yeri qazım, yeri qazım. Bundan gözünüzü ayırın, indirdən qaçır eləyir. Gözünüzün şişdində olsun, yaxşı. Oha, ləzzət eləyir. Bir azında oturay burada, gedər indi qızılı dalayacaq. Atlar yazıq, ac gül, yemək isimdə.
Ha, şu gider. Devam yığışın. Sarı oyun. Ha, şu geldim. Kışkırma. İleri girin bakın, belki kızıl zadı buralı. Bakın. Bu ne de? Girin bu. Vanna. İyi veririm bu kadar içimim biraz. Sırtı soyuktu biraz. Eşin olması. Bu ne sesti? Ahırken taptım seni. Hoppa. Diyorsun burada bizden başkası da var. Ben bu gürlen sesini yakışı tanıyorum. Sen burada dur Sarı. Ben giyeyim indi özüm bakarım kim gelip kim gidip. Ses buradan gelmiyor. Vurma. Sen beni. Adem de sudan çıkardı ön gülme. Üstü başımı sağlı paltarla da kadar kimi girmiş ha. Sen benden, sen ya ondan. Ne kaçıp gelmiş, ne mi attım sana orada. Sen yaman çepişsen ben deyirəm de. Sen yaman çalışmışsın. Demişim parol çalıyorum. Dayan. Bir de yapışlar geldi. Hamısın dava gittiğim mühitlerden taraf. Bu onun adamlardı ha? Ha. Dayan ben vururum, ben vurdum. Sakin, uzak. Dayan bir de geldi. Kömeyle uzaktan vur. Hını. Dayan kömeyleyim ben. Göşey çepi. Sen de pis değildin. Kabaktadı. Hani. Eddi. Vurma. Niye? Vurma. O bizi öldürmedi. Sen de onu öldürmeyeceksin. Onu dolmuşla görmek cürarık seni. Biraz seni küşüm apardıyız ve çepi. Biraz küşüleş de. Kişiyim değil mi? Uf, ben kişiyim. Bildin bunu burada başın qatım 200 dirim neyi var belə? Başı qatsın, yatsın burada, mən də gedim qızıl alacağım. Çəpiş, gəl gör səni hara gətirmişəm. Biraz dinlənə, yolda yorulduq, gəl. Ayda gidəm. Gəl, biraz dinlənin, suzad içəyə özümüzə gələ, yumaq yiyək. Kəf elə. Yaxşı, sağlam, mənə tanıdınız sizi söyən. Lazım olsa yine çeyirəm, sakta. Bu bratma, benim kardeşimdir benim, artık eski sözdüm ya. Sen bizi söylemedin. Bir kes sesi dedim sana. İsteyirəm kardeşim, ama bu bizim hakkımızı girmiş işte de yadında olsun. Ne diyor? Elin, yaxşı mı? Keyif elədi. Onda iki tane oradan bir tane su. Ne su? Ne oradan geçe, oradan şarap tök. Şarap? Kaç adam demeyin, hanıda mı gittik? Oba. Oooo, gittik. Ama bu tel kaçtı. Yeri yakışamın ha. Tese yakışın. Oradan gelin diyorsan. Dizdiysen kaya. Geç çarpı kapıda. Eğer bunu bir de dövüş diye göstereyim de bujik de ter olur. Sen rak sen keyif yolun gelirim. Yaxşı şun var bir kişi. Hayır. Ben bilirim. Düzdür. Sen geyicisen. Ben var da olacağım. Düzdür. Sen burada keyif edin. Ben hemşe düzen bunu unutma. Şındır. Siz oradan bir de şarap. Ne diyorsun? Sen de sataşıram. Başım işitsin. Esas burada benim. Benim dediğim zakondu. Benim dediğimden çıkan. Ve alnının ortasına ye. Bildiniz? Ne diyor bu? Beni zor eleyim. Gel burra. Sen de uçma. Sen de balakaş abi baksın. Beni vursan gel burra. Seni mi? Meninki. Ne tör deyirlər ala çəpişim, mənim yazığım gəldi alab. Al her neyse ne kadar deyilir, mən gedim kızılın doluyca. Atma ne atım. Çıkış ya bura. Of başım ağrıyır, aman ne tör cırdım. Hani deyil. Bu mənim atım getdi. Hani bu? Bu mənim atım getdi, tez getdi, şeker tarafdadır, sol sağ, düz, getdi. Buna bak, bu mənim çəpişdi, özüm hapşı doğuşan çıxdı. Dayan sən, əlimə düşücəksən. Mən bur
vurdu qəbri tapana qədər minil kötürü. Amma o nəvəm üçün, o nəvəm hər kimdirsə, o nəvəm üçün mən bunu eləyəcəm və o qızılı tapacam. Yətdik. Baxırsan. Tapdım. Tapdım. Qazım, qazım nə qədər bürlər gəlməyib, tez qazmalıyam. Yanımda da işini götürməmişəm. Ay, sizi bilə qalsın işini götürməmişəm özümdən. Niyəyim, dişimlə qazmalıyam. Getdi. Qızıllar. Ala, götür bunu. Bundan daha səndə olur qırmaq. Köpüş! Hə, bildim mənə bıraxıb geyicəksən. Ay, qaz! Qaz! Davay, qaz! Qaz, qaz, tez ol, tez ol. İki nəfər qazan da daha tez olur. Davay, qaz görün. İştə. Nə var? Kim gəldi? Ala! Sən də qaz. Davay, iştə. Düşünməyə mən baxmıram. Burada qızım yox idi. Köpüş! Onu ötür! Əbə demişdin ki, bu da qəbirsanın qəbrin adıdır. Əmə aldatmaq belə asandı, sən mən necə aldatdın? Çünki onun üçün aldandım. İndi mən bir dənə kağız götürəcəm və onun üçünə əsl qəbrin adını yazacağım. Onu da qoyacam ortalığa və əsl kovboy kişi kimi bir-birimizi gülləliyəcəyik. Kimdir qaldı? O qızıllar onundur. Yaxşı, mən razı. Arasın ya, mən sizdən qorxacam. Gəl fırnayın gülləni. Kitab var, o buradadır. İkinizə çıxacaq durmalısınız. Hə? Çəfişdir orada. Bəlkə lazım deyil. Mən sən gülləvi oğurlamışdım mən barada qoyanda. Sən nə bit çıxdın? Mən bilirdim ki, sən sözün üstündə duracaq qədər qeyrətdə işe deyilsən. İndi mən vuracaqsan ki? Yox, yox, mənim daha yaxşı fikrim var. Necə yəni boş deyə? Qəbirdə heç nə yazılmayıb. Qəbir, bax, əsli budur. Heç nə yazılan. Qaz. Ay, səni. Qaz. Əzirli qanım. Alın qızıl! Qızıl! Sevinmə, sevinmə. Sənə laf bomba sürprizim var. Qalx üstünə. Eləmə, çəpiş yox. Qalx üstünə. Kişi adamsın. Qapı başından keçirt. Eləmə, çəpiş. Baba, tək ayağım var, bunun üstündə dura bilirəm. Mən bunu yığışdım. Çəpiş! Çəpiş! Bu qədər qızılı yaşı sənin, bu qədər də mənim. Yıxılacam indi. Sənə belə bir şans verim. Ya super VIP biletlə cəhənnəmə uçucuysan aeroportla, ya da ki Allahın möcüzəsi ilə bu sap qırılcı və sən də qızılları götürüb geyinirsən evdə. Düz qabağıma niyə qoyursan bunu? İki növ insan var.
Biri kimi gözünün qabağında qızıllarıyla sallanır, ikincisi qızıllarıyla evinə gedir. Təfiş, buraxma məni burada. Təfiş! Kəpiş, gəldi kəpiş, bilirdim mən burada buraxmayacaqsan kəpiş. Vurma, kəpiş nə olur eləmə, yox, yadır, yox. Kəpiş, sən bundan sonra 1000 ildə yaşasan, mən kağıza yazacağım ki, bundan sonra olu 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 belə belə nəslim köküm səni harada, anası nəvəm görsə, sən tutub ağzı parçalasınlar. Etdin kəpiş! Mən divarlıyam, o deməkdir heç evə qayıtmaq da istəmirəm. Burada qaldarsa ev alıb yaşamaq. Hər şey yenidən başlayırıq. Prinsest! Kimsə mənə çağır. Nə səsdir? Hardan gəlir? Bütün bu hamısı yuxuydu. Başım ağrıdı. Hamısı o qızlar hamısı yuxuydu. Ola bilməz. Ay da səs gəlir. Kim deyə bu vaxtı? Gəldim. Aba, kəpiş. Axır ki tapdım səni. Sən tək mənə düşmənçilik yox Sən gedib mən ulu, babamın o biri ulu babasını dilişim sənə. O mənə kağızı vəsiyyət yazmışdı ki, biri var adı kəpişdi, fırlanır buralarda. Oğlum, onu axtarın, onu tapsan, onu zad elə. Görəsən, harada oyanacam? Gələn videonu qaçırtma, bay bay. Bu videoları da izləməyi unutma.